Cəlləbadda karantin qaydalarını pozan Şadlıq sarayının sahibi həbs olunub. Rayonun Göytəpə şəhəri ərazisində yerləşən Yaşa Şadlıq sarayında təşkil edilən şənlik mərasimində karantin rejimindən irəli gələn qayda və tələblərin pozulması hallar müəyyən edilib. Aşkarlanan hallarla bağlı həmin Şadlıq sarayının sahibi İltizam Həsanov barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsinə əsasən protokol tərtib edilərək hüquqi qiymət verilməsi üçün Cəlləbad rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə həmin şəxs 10 gün müddətinə inzibati qaydada həbs edilib.